Respublikasının şehid aileleri, əlillərin, müharibə veteranlarının, hüquqlarının müdafiəsi İctimai Birliği olarak mən Kamil Kamranoğlu, Sabuncu rayon təşkilatının sədri kimi hər zaman gücüm çatdığı qədər imkanlarım yəni tərzində mən bütün şehid ailelerinin problemleriyle ve onların həyat çətinlikleriyle maraqlanır ve cəmiyyətimizin sədri cənab Tahir Məmmədova məruzə edirəm ki, respublika səviyyəsində adiyyatı üzrə stansiyalara onların sözleri çatdırılsın. Və İslam Allah'ın varlığıdır, İslam Allah'ın qoyduğu bir dindir, təməldir. Biz də Muhammed sallallahu aleyhi ve sellemin qanunlarına, hansı ki Allah'ın kəlamlarına Quran şəklində bizə çatdırmışdır, biz müsəlman əhli olaraq. Şəhidlərimizi hər zaman yad edirik və şəhid atalarına, analarına hörmət və ehtiramla yanaşırıq. Bu bizim vətəndaşlıq borcumuzdur. Biz də cəmiyyət olaraq, İctimai Birliği olaraq şəxsən bugün bizim Azərbaycan Respublikası şəhid ailələrinin, əlillərin və müharibə veteranlarının hüquqları müdafiəsi İctimai Birliyinin aparat rəhbəri şəxsən burada iştirak edir, məndən bir yerdə gəldi. Mən əziz qardaşımın ailəliyini və özü də veterandır, birinci və ikinci vətən müharibəsində iştirak etmişdi və bu günləri də mən fəxr edirəm ki, hər bir tədbirdə əziz qardaşımla, çin-çinə biz xidmət göstərdik. Təşəkkür edirəm. Yəni bizim hər birimizin borcumuzdur. Bugün şəhid atamız da bizim Azərbaycan Respublikası əlilərin və eyni zamanda şəhid ailələrinin müharibə veteranlarının İctimai Birliyinin Nizami rayon üzrə sədri kimi fəaliyyət göstərmişdir. Biz də rəhbərliyimizin adından məclisin ağsaqqallarına Allahdan səbir diləyirik və cənab sədrimizin baş sağlığını sizlərə çatdırırıq. Çünki bu mənim vəzifə borcumdur. Mən də İctimai Birliyinin sədri cənab Tahir Məmmədovun salamlarını və baş sağlığını sizlərə çatdıraraq Allahdan sizlərə səbir diləyirəm. Allah razı olsun. Əgər şəhidimiz varsa, onu böyüdüb başa çatdıran, onu vətənpərvər kimi yetişdirən ata var, ana var. Əgər bugün şəhid atamız dünyasını dəyişibsə, haqq dünyasına yollanıbsa, demək biz də vətəndaşlıq borcumuzu yerinə yetirməklə yanaşı, şəhidimizin qardaşlarına, şəhidimizin ailə üzvlərinə, yaxınlarına, əmlərinə, əzlərinə baş sağlığı diləyərək Allahdan səbir diləyirəm. Allah sizlərə səbir versin, şəhidimizə və onun atasına Allah qəni-qəni rəhmət eləsin. Amin. Şəhidin bütün Azərbaycan şəhidlərinin gül camalına salavat zikr edir. Allahümə səlli alə Muhammedin və Ali Muhammed. Azərbaycanın milli qəhrəmanları var. Ulu öndərimizin simasında bütün milli qəhrəmanlarımızın gül camalına salavat zikr edir. Allahümə səlli alə Muhammedin və Ali Muhammed. Peyğəmbər və seyyidələrimizin, seyyidlərimizin, 12 imamlarımızın gül camalına salavat zikr edir. Allahümə səlli alə Muhammedin və Ali Muhammed. Sizlərə Allahdan can sağlığı arzulayıram. Allah sizlərə səbir versin. Allah şəhidlərimizə rəhmət etsin, biz tərəfdən, hər birimizdən şəhidlərimizə salam olsun.
Sağ olun. Size göre teşekkür ederim. Teşekkür ederim. Salam əziz Zəfər TV izləyiciləri, bugün biz ikinci tədbirdə iştirak edirik. İkinci tədbirimiz şəhid Kənan Süleymanlının atası Sadıq kişinin 7 mərasimi idi və bu ikinci tədbirimiz yaxın məsafədə yerləşən şəhid Leytanat Siyavuş Muradovun ölümüdür. Kamil müəllimlə bir yerdə biz burada gəldik, burada da iştirak elədik. Kamil müəllim, bu haqda siz müəllim. Adımızın respublikası şəhid ailələrinin əlləri, müharibə veteranlarının, yurdlarının müdafiəsi istimai birliyinin sağlamlığına təşkilatına sahib olaraq bugün ərazimizdə keçirilən iki yas mərasiminin iştirakçısı olduq. Və İctimai Birliyimizin Mətbuat Katibinin sədrinin Ərəb Əliyevlə birlikdə eyni zamanda Qaxan rayon təşkilatının İctimai Birliyimizin sədri Quramatla birlikdə bərabər iki şəhid mərasimində iştirak etdi, yas mərasimində və həmin mərasimdə biz dualarımızı, şəhidlərimizə olan hörmət və ehtiramımızla dualarımızı bildirdiyi və onların valideynlərini Allahdan səbir dilədik. Və eyni zamanda biz, hörmətli izləyicilər, biz İctimai Birliyi olaraq hər yerdə varıq. Bugün də bizim xidmətimiz, amalımız və niyyətimiz birdir. Bu niyyət amal ondan ibarətdir ki, şəhidlər ölməz, vətən ölməz şüarı altında. Yəni, bu o deməkdir ki, əgər biz onları yad ediriksə, onların ailələrinin, yurdlarını müdafiə ediriksə, və ərazimiz üzrə rəsmə səviyyəsində nə qədər şəhidimiz varsa, nə qədər şəhid ailələrimiz varsa, həmin şəhid ailələrinin ruhunun, şəhidlərimizin ruhunun şad olması məqsədi ilə Azərbaycan Respublikası Şəhid Ailələri Əlilərin müharibə veteranlarının hüquqların müdafiəsi İctimai Birliyi olaraq hər zaman onların ailələrinin hüquqlarını qoruyub müdafiə edir. Bu da bizim amalımızdır, bizim niyyətimizdir. Mərim əlmə xüsusilə təşəkkür edirəm ki, bizim rəhbərlik etdiyimiz rayon təşkilatı üzrə İctimai Birliyi olaraq hər zaman mətbuat sədri kimi yanımızda olub. Bugün də bizim yanımızdadır və Zəfər TV-də də bütün gedişatların hamısını işıqlandırmışdır. Mətbuat qanunvericiliyinə əsasən fəaliyyətini sürətlə inkişaf etdirən Mərim Əliyev bizim mətbuat katibi olmağından mən şəxsən gurur və həvəslə gurur duyuram. Çünki hər mətbuatçı, hər mətbuat sahəsində çalışan insan mətbuat sahəsində olan məsuliyyətini dərk etmir. Yəni düşünürəm ki, Mərim əlimin zəhməti böyükdür və cənab sədrimiz Qayı Məmmədovun
gösterdiği hizmetler ve bizim özelliğimize teynatı üzere verdiği emirler de layıkınca icra olunur. Çünkü bizim rehberli heyeti Karim Ali'nin hakikaten de vatana sadikli bir vatandaştır. Vatana lazım olan bir vatandaştır. Azerbaycan Respublikasının arazi bütövlüğü uğrunda xüsusilə xidmətləri olan və döyüşlərdə müzəffərcəsinin güclü orduyla birgə, müzəffər ordumuzla birgə, o həmin ordunun sıralarında qəhrəmancasını döyüşən Tahir Məmmədov bizə rəhbərlik edir və mən gurur hiss edirəm ki, bizim icra etdiyimiz vəzifənin üzərində yalnız və yalnız təlimatçı olaraq cənab sədrimiz dayanır. Mən cənab sədr Ali Başkomandanımıza Allahdan can sağlığı diləyirəm. Onların hər birinə, ölkə başçımıza, Ali Başkomandanımıza və eyni cümlədən cənab sədr Tahir Məmmədova bizim mətbuat sahəsində xüsusi xidmətləri olan Azərbaycan Respublikasının ərazi bütövlüyündə döyüşən, qəhrəmancasına döyüşən cənab Məhərrəm Əli və şəxsən Sabunçu rayon təşkilatı adından və Surakhan rayon təşkilatı adından təşəkkür edirəm. Sağ olun, yaxşı ki, varsınız. Allah sizə razı olsun. Və mən özümü tam təqdim edim. İlk öncə şəhidlərimizə salam olsun. Mən Azərbaycan Respublikası Şəhid Ailələri Əli və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyinin Mətbuat Xidmətinin rəhbəri, eyni zamanda Səbaha Şöbəsinin sədri və Zəfər TV-nin Online TV kanalının baş hedəfi təsisi Məhərrəm Əli. Mənim solumda əyləşən Suraxanı şöbəsinin sədri Xuraman xanım, sağımda əyləşən Kamil Məllim Sabunçu şöbəsinin sədri və aparatın rəhbəri, eyni zamanda əməkdaşımız Adil Məllim. Və mən Kamil müəllimdən xahiş edərdim, bizim əməkdaşlarımızdan bir xanım da burada əyləşib onu təqdim edərdim. Buyurun Kamil müəllim. Sabunçu rayon Azərbaycan Respublikası şəhid ailələrinin, əlilləri, müharibə veteranlarının, hüquqlarının müdafiəsi İctimai Birliyinin Sabunçu rayon təşkilatı üzrə sədrin köməkçisi xanım, indi adını özü desin. Mələk xanım buradadır. Mələk xanım da vətənpərvərlik ruhu ilə könüllü ictimai əsaslarla Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda sağlamlığını itirən və canından qanından keçən şəhidlərimizin ruhu şad olsun deyə xidmətlərini bizim rayon ərazisində davam elətdirir və bütün şəhid və şəhidlərin anım günündə eyni zamanda qazilərimizin sağlamlığı ilə bağlı digər məsələlərdə yanımıza yardımcı kimi dəstək olub, yaxından dəstək olub və bu gün də mənim rəhbərlik etdiyim Sabunçu rayon üzrə sədri köməkçisidir. Allah cəmi qəhrəman xanımlarımızı qorusun. Allah xanımlarımıza necə ki ən gözəl adı, ana adını bəxş edibsə, Mələk xanıma da gələcək həyatında xoşbəxtlik arzulayır. Həmişə Allah onu var eləsin ki, Allah ona yar olsun ki, o da bizə dəstək olur. Diqqətinizə yönəltəcək. Amin.